Əvvəlki videoda parabolik qövsü təyin etmək üçün 3 nöqtədən necə istifadə etdiyimizi gördük. İrəlidə inandırıcı ot sahəsi yaratmaq üçün lazım olan eni, rəngi, hərəkəti və müxtəlifliyi necə müəyyən etmək barədə danışacağıq. Ancaq əvvəlcə rəssamlarımızın istifadə edə biləcəyi bir kompüter proqramı yaratmaq üçün bizim hansı riyazi hesablamaları bilməli olduğumuzdan danışaq. Məsələn, belə bir proqram. Mən nöqtələrin yerini dəyişdikcə yeni parabolik qövslər alıram. Bəs bu proqram üçün hansı riyazi üsullar tələb olunur? Əvvəlcə, simli sənəd xətləri ilə birləşdirəcəyimiz nöqtələrin yerlərinin hesablanması haqqında danışmalıyıq. İndi bu nöqtələrdən bəzilərini qurmaq digərlərinə nisbətən biraz daha asandır və ən asanları burada, orta nöqtələrdə olanlardır. Bu nöqtə bu xəttin, bu nöqtə isə bu xəttin orta nöqtəsidir və s. Gəlin orta nöqtənin hesablanmasına nəzər salaq. Burada AB düz xəttim var. Bu xəttin orta nöqtəsi buralarda bir yerdə olacaq. Onu sarı rənglə göstərirəm. Gəlin bu nöqtəyə Q deyək. A-nın koordinatları AX və AY-dir. B-nin koordinatları isə BX və BY-dir. O zaman sual belədir. Q-nün koordinatları necə olacaq? Əgər diqqət yetirsəniz görə bilərsiniz ki, Q həm X oxu, həm də Y oxu istiqamətində xəttin ortasındadır. Bu nöqtəni sadə orta hesabla hesablaya bilərik. Q-nün X koordinatı A və B-nin X koordinatlarının ortası olacaq. Belə ki, AX üstəgəl BX böl 2. Həmçinin Y-in koordinatı AY üstəgəl BY böl 2 olacaq. Olduqca sadə bir hesablama üsuldur. Q-nü A üstəgəl B böl 2 kimi yazmaqla onu qısaldıb, biraz daha sadə göstərə bilərəm. Bunun mənası həm X, həm də Y-in orta nöqtəsini götürmək deməkdir. Beləliklə, bu iki ifadə eyni şeyi ifadə edir. Bizim simli sənəd konstruksiyamız sadəcə bir cüt orta nöqtədən daha çox şey tələb edir. Ancaq orta nöqtələrin orta nöqtələrini hesablayaraq istədiyimiz qədər nöqtə yarada bilərik. Məsələn, burada sadəcə bir cüt orta nöqtə var. Və indi mən bu alt seqmentdə orta nöqtəni və bu alt seqmentdə başqa bir orta nöqtəni hesablayacağım. Eyni şeylər bu iki alt seqment üçün də keçərlidir. Bu mənə hər xətt üzərində 3 nöqtə verir. Davamlı olaraq orta nöqtələri əlavə edərək daha bir çox nöqtələr yarada bilərəm. Növbəti videolarda bu ideyaları sınaqdan keçirmək şansınız olacaq.